Azərqaz İstehsalat Birliği Dünya Azərbaycanlılarının Həmrəliyi Günü və Yeni İl Bayramı ilə əlaqədar qeyri-iş günlərində gücləndirilmiş iş rejimində çalışacaq. Bu barədə İstehsalat Birliyinin açıqlamasında deyilir. Bildirilir ki, abonentlər qaz təchizatında yarana biləcək istənilən çətinliklərlə bağlı dərhal 104-185 sayılı çağrı mərkəzinə məlumat versinlər. Bundan başqa daim aktiv rejimdə olan WhatsApp nömrəmiz var ki, xatırlatmaq istəyirəm. 077-3-104-104 sayılı. Bura isə yazılı, görüntülü və yaxud da ki, istənilən bir formada müraciətlərini edə bilərlər ki, bu mesajlara dərhal reaksiya göstəriləcək. Müştəri xidmətləri Bakı Regional Qazın Satışı Departamenti tərəfindən Abşeron, Mərdəkan və Sabunçu xidmət sahələrində səhər saat 10-dan 15-ədək göstəriləcək və təşkil olunan müştəri xidmətlərinə əsasən abonentlərin qazsız qalmaması üçün ən zəruri tədbirlər aid olunur ki, bunlar itirilmiş və ya zədələnmiş kartların bərpasıdır, koda düşmə əməliyyatlarının bərpasıdır, qüsurlu əməliyyatların bərpasıdır və digər ən zəruri tədbirlərdir. Eləcə də regionlarda, deməli, regional qaz istismar idarələrinin də əməkdaşları növbəllik rejimi tətbiq olunmaqla iş başında olacaqlar. Bundan başqa Azərqaz İstehsalat Birliyinin Təmir Tikinti İdarəsinin qəza təmir bərpa sahəsi, 104 çağrı sahəsinin əməkdaşları da sutkanın 24 saat ərzində abonentlərinin xidmətində olacaq. Bakı şəhəri və ətraf ərazilərdə baş verəcək qəzalar, qaz sızmaları, qaz sayğacları ilə bağlı nasazlıqlar operativ şəkildə aradan qaldırılacaq. Abonentlərin diqqətinə çatdırılır ki, bayram günləri COVID-19 koronavirus pandemiyası ilə bağlı ölkədə sərtləşdirilmiş karantin dövrünə təsadüf etdiyindən müraciətlərə həssaslıqla yanaşılacaq. Ona görə də istənilən bir qəza halı ilə rəstlaşdıqları zaman dərhal birliyin 104-185 sayılı çağrı mərkəzinə müraciət etsinlər. Müraciətlər birliyin sosial şəbəkə ünvanları üzərindən də göndərilə bilər. Qeyd edək ki, bölgələrdə də eyni ilə növbəlli tətbiq etməklə birliyin müvafiq sayda əməkdaşları iş başında olacaq.